Koymuyorlar, değil saklamışım burada. Ne de saklayayım burada hemen? O boyda benzin vurup gelmişim. Koronavirüs Azərbaycanda aşkar olunduğu gündə müxtəlif ehtiyat tədbirləri həyata keçirilir. Koronavirüs infeksiyasının yayılması hallarının qarşısını almaq məqsədilə Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən qəbul edilmiş qərara əsasən martın 19-da saat 00-dan etibarən xüsusi təyinatlı, o cümlədən təcili tibbi yardım, qəza bərpa, xilas edici, habelə yük daşıyan avtomobillərin hərəkəti istisna olmaqla respublikanın şəhər və rayonlarında qeydiyyatda olan nəqliyyat vasitələrinin və onların sərnişinlərinin Bakı-Sumqayıt şəhərlərinə və Abşeron rayonuna buraxılması martın 29-una dək dayandırılıb. Yalnız Bakı-Sumqayıt şəhərlərində və Abşeron rayonunda qeydiyyatda olan nəqliyyat vasitələrinin və onların sərnişinlərinin Bakı şəhərinə sərbəst giriş çıxışına icazə verilib. Bu qadağa təbii ki, vətəndaşlar arasında narazıçılığa səbəb olub. Bu Hyundai var, yük maşını, bu yük maşını. Rayona mal aparmışam ben, rayonuna qaydırıram. İş yerim Bakıdır, Bakıda yaşayırız, Prabiskam rayonadır. Bakıda iş yerim Bakıdır. Ama yük maşınında problem yoxdur, ərzaq daşıyandır. Evet, mən ərzaq daşıyam. Bu mənim ne qaytardı buraya, bu nədir günahım mənim? Kimliyimə baxdım, deyirəm, iki maşın şirkət maşındır, Bakı maşınıdır. Mən yük aparmışam, rayona şirkətə qaytmalıyam. Gidiyor sola sürüyünə. On manat mənim gözüm qalan ver keçdi. 50 manat yoxunu təşrif edirəm, keçəmirəm ha kişi. Nə deyirlər? Ha deyir olmaz desən Bakı vətəndaşı deyirsən. Deyirəm ha qeydiyyatda qobustan deyəm. Qoymurlar mənə keçməyə ha kişi. Mən niyə deyim? Qoymurlar deyir saxlamaşın burada. Necə saxlayım burada? Mən o boyda benzin vurub gəlmişəm. Bakıya vacib iştalıcan gedirdiyim işim var idi. Rayon qeydiyyatı olduğuma görə qaytardılar geri. Sosial həyatda da rolu budur ki, İşdən gücdən hamı bir kəs çörək üçün, mən işim oradadır, çörəyi oradan qazandım. Gəldi oturdu, ağzı dalı hara qaydıram. Gedəcəm, hiç söhbət yox, qanundur, başa düşürəm. Bu maşın mənim qovumumdur. Heç sən, bu maşına mən Qobustana gedirəm. Qobustana getmək istəyir. Hələ, mən maşım deyə orada saxlamışam, deyiblər saxla, saxlamışam. Hörməksizliyə eləməmişəm. Maşının yəsi Bakı vətəndaşıdır. Mənə qoymurlar keçməyə. Başa işte, mən də bu labaşdalam ki, ay brat, ay əmi, ay dayı, ay qardaş, mən komendaturiyaya gedirəm. Başa işte, mən həftədə bir gün ailəmlə uşağımla görüşürəm, bir gün. Mən həbsxanadayam da, oran qeydiyyatındayam. Amma bunlar mənə hörmətsizlik edirlər, bunlar mənə burada qandal geyindirmək istəyirlər. Bu nə deməkdir, bu hörmətsizlik deyil. Yolunsa hərəkət zolağına yönləndirilir və ardıcıl olaraq buraxılır. Diqqət edin, yolun sağ hərəkət zolağı ilə yığılmış yük maşınları ardıcıl dayanmadan bəzi insanlar ki, sosial şəbəkədə ki, yayımlanır, güya yük maşınları burada bilərəkdən saxlanır. Əslində buyurun, siz şahidin. Bir neçə kilometr öndə deməli, yol polisi əməkdaşlarının belə deyək, göstərişi ilə yük maşınları yolun sağ hərəkət zolağına yığılır və həmin ərazidən hərəkət edir və göründüyü ki, bu əraziyə çatdıqda dayanmadan hərəkət edir. Yəni, onlar yoxlanmadan buraxılır, hə? Təbii.